Bəhsimiz mübarək əhd duasının şərhi idi. Artıq iki dərsimiz olub bu barədə. İndi üçüncü, bu günləri üçüncü dərsimizdir. Keçən dərslərdə aydın oldu ki, əhd duası möhtəva baxımından, məzmun baxımından çox ali məzmuna, məfhuma malik olan dualardandır. Sənədi İmam Sadiq əleyhissalamdandır, 6-cı imamımızdandır. Və duanın, dua özü bir neçə hissədən ibarətdir və 40 sabah sübh çağı, sübh namazından sonra oxunulması duadır ardıcıl olaraq. Əlbəttə insan gərək bunu bir ömür oxuya, amma 40 gün ardıcıl oxuyandan sonra onun təsirin insan öz həyatında görməyə başlayır. Mən xoşum gəlməz insan özü barəsində danışsın, yoxsa mən tələbəli illərində xanım Zeynəb Salamullah Aleyhana hərəmində bu duanın bərəkəti sayəsində gördüklərimi danışardım sizə, amma yenə təkrar deyirəm ki, xoşum gəlmir insan özü barəsində danışsın. Bunu da ona görə deyirəm ki, yəni bilin ki, bu həqiqətdir. Doğrudan da hər kəs bu duaya müvazib olsa, müdavim olsa, davamlı şəkildə bu duanı oxusa 40 sabah və onun öz həyatında dəyişikliyini görər, hiss eləyər. Necə ki, keçən dərsimizdə böyük bir alimimizin sözünü dedim sizə ki, o buyurur ki, hər kəs bu duaya müvazib olsa, onun həyatının dəyişilməsinə səbəb olar. Əsas da faydalarından biri budur ki, bu duanı daimi oxuyan insan hər sübh namazından sonra İmam Zaman ağanın məhəbbətini özünə cəlb eləyər və Allahın məhəbbətini, diqqətini özünə cəlb eləyər. Və dua qeyd elədik ki, bütün dualarda olduğu kimi birinci mərifətullah, yəni Allah tanımaq mövzusu ilə başlayır. Bütün dualarda bu cürdür. Bütün dualara müraciət eləsiniz. Görərsiniz ki, duadan əvvəl Allah Teala özün tanıttırır insana. Birinci, Allahı insan tanımalıdır ki, ondan sonra onunla dua və münacat eləsin. Və əməlin də, ibadətin də dəyəri, qiyməti Allah tanımaq qədərdir. Əməl sahibinin mərifətullahı, əməl sahibinin Allah tanıması onun əməlinin qiymətinə, dəyərinə təsir eləyir. Bu barədə də keçən həftə, keçən dərsimizdə danışdım. Və hətta siz fikir verirsiniz Fatiha surəsinə. İndi Fatiha surəsini əlhamdülillah hamımız əzbər bilirsiniz. Fikir verirsiniz Fatiha surəsinə. Allah nə vaxt deyir ki, İyyaka na'budu, yalnız və yalnız sənə ibadət edirik. Bizim dilimizdən deyir. Allahın sözüdür Quran, amma bizim dilimizdən deyir. Çünki Allah ibadət eləmir, biz ibadət edirik ona. Amma Quranı oxuyanda adam elə gəlir ki, Allah deyir ki, İyyaka na'budu, yalnız və yalnız sənə ibadət edirik. Allah deyir, kəlam Allahındır, ancaq bizim dilimizdən deyir. Ona görə məsum imamlarımızdan hədisdə gəlib ki, Fatiha surəsi iki hissədən ibarətdir. Birinci hissəsi rububiyyətə bağlıdır, ikinci hissəsi ubudiyyətə bağlıdır. Yəni birinci hissəsi Allahın Rəbb sifətinə bağlıdır. Yəni Allaha bağlıdır, Xaliqə bağlıdır, ikinci hissəsi isə məxluqa. Bismillahirrahmanirrahim. Bu Allaha bağlı olandır. Elhamdülillahi rəbbil aləmin. Allaha bağlıdır. Ər-Rəhmanir-Rəhim. Allaha bağlıdır. Maliki yevmiddin. Allaha bu işte, bu 4 dənə Allahın sifətləridir. İyyaka na'budu, yani biz bizə bağlıdır. Bizim sözümüzdür. Həq yalnız və yalnız sənə ibadət edirik. Yalnız və yalnız səndən kömək istəyirik. Yalnız bizi doğru yola hidayət elə. Fikir ver, sonrası duadır. Deməli Fatiha surəsinin birinci hissəsi mərifətullahdır, Allah tanımaqdır sifətlərinin vasitəsilə ki, Bismillahirrahmanirrahim, Elhamdülillahi Rəbbil aləmin, həmd Allaha məxsusdur, aləmlərin Rəbbidir, Ər-Rəhmandır, Rəhimdir, Maliki yevmiddin, qiyamət gününün malikidir, Allahı bu sifətlərlə tanıyandan sonra gəlir ubudiyyət, İyyaka na'budu və İyyaka nəstəin. Sanki bu Fatiha surəsində də Allah Teala bizə öyrədir ki, ibadətdən öncə gərək mərifətullah ola, Allah tanımaq ola. Əgər insan Allahı düzgün olaraq tanımasa, onun ibadətinə, əməllərinə də bu təsir eləyəcək. Tanısa, müsbət tərəfdən, dəyər tərəfdən, qiymət tərəfdən bunun əməllərinə də təsir eləyəcək. Ona görə bütün duaları da fikir versiniz, dualar əvvəldə başlayır. Allah tanımaqla başlayır. Xüsusilə də ya Allah kəlməsi ilə, ya Rəbb kəlməsi ilə.
Ah duası da birinci başlayanda Allahümme Rabben Nuril Azim ve Rabbel Kursiyyir Refi' ve Rabbel Bahril Mescur ve Munzile Tevrati vel İncili vel Zebur ve Rabbel Zilli vel Harur ve Munzile Kur'anil Azim ve Rabbel Melaiketil Mukarrabin vel Enbiya'i vel Mursalin. Sonra dir Allahümme inni esaluke. Ey Allah, senden isteyirem bi veçhikel kerim. Fikir ver. Bundan bura gelip çatana kadar Allah Teala öz sifatlarını bize beyan edir müxtəlif kəlmələrlə, müxtəlif ifadələrlə. Birinci başlayır Allahumma. Allahumma keçən dəfə işarə elədim. Mənası odur ki, ey Allah. Bəziləri onu tərcümə eləyəndə deyir ki, Allahım belə tərcümə eləyir, amma doğru deyir Allahım. Allahumma Allahım demək deyil. Allahumma yəni ey Allah. Bu deməkdir. Ya hərfi həzf olunub, pozulub. Onun əvəzinə mim, qoşa mim gəlib kəlmənin sonuna. Olub Allahumma. Əsli isə ya Allahdır. Ya Allah. Ya, yenə deyirəm, pozulub, yerinə gəlib. Ki mim, qoşa mim sona. Olub Allahumma. Mənası isə ey Allah deməkdir. Nə deməkdir Allah sözü? Allah, Allah'ın Allah adı ilə, yəni ləfz-ü cəlalə deyərik buna, yad üzdə qalsın. Kitablarda görəndə ləfz-ü cəlalə, bilin ki, Allah adından gedir söhbət. Allah'ın Allah adı ilə digər adları arasında fərq nədir? Mesela Allah'ın digər adları da var, çox da adları. Allah'ın bir adı var Rəhman, bir adı var Rəhim, bir adı var Xaliq, bir adı var Raziq, bir adı var Rəzzaq, bir adı var Ğəffar, Ğafir-ı-Zəm və s. və s. və s. Bu adlarla Allah adının ləfz-ü cəlalənin fərqi nədədir? Yad üzdə qalsın. Sual budur, cavabı. Allahın bütün adları, Allahdan başqa adları hərəsi bir sifətinə dəlalət eləyir. Məsələn, Allahı Raziq adı onun ruzu verməsinə dəlalət eləyir. Allah'ın rəhim adı onun rəhmətli, mərhəmətli, rəhimli və mərhəmətli olmasına dəlalət eləyir. Allah'ın ğafir adı onun bağışlanmasına dəlalət eləyir. Allah'ın muhyi adı onun diriltməsinə, həyat verməsinə dəlalət eləyir. Allah'ın mumit adı onun öldürülməsinə dəlalət eləyir. Yəni Allah öldürəndir, dirildəndir. Hə? Amma Allah sözü yeganə sözdür ki, deyərlər ki, ismun lizzat el-mustacmi' li kullil kemalat. Bütün kamilliyi və gözəlliyi özündə cəmləyən o müqəddəs zata deyərlər Allah. Bütün gözəlliklər. Deməli, Allahın içərisində Rəbb də var. Allahın, yəni içərisində düzgün gəlmir. Yəni sözdən danışıram, sözün mənasından danışıram. O Allahın... Allah'a bu cür sözlərin nisbət vermək olmaz. Sözdən danışıram. Yəni Allah adının mənasının içində Raziq də var, ruzi verən də var, bağışlayan da var, rəhmedən də var, Rəbb də var. Bütün onlar hamısı cəmlənib Allah adının içərisində. Sanki Allah adın deməklə bütün Allahın digər adlarını da çağırırsan. Hamı onun içində var. Ona görə. Digər adlar Allah adın əvəz eləyə bilməz. Amma Allah adı bütün adları əvəz eləyə bilir. Yadınızda qalsın. Ona görə Allah sözü heç bir dildə tərcümə olunmur. Çünki heç bir dildə elə bir söz yoxdur ki, onu əvəz eləsin. O dillərin, məsələn, rus dilində bok. Bok sözü Allah deməkdir. Bok sözü ən uzağı, ən uzağı Rəbb sözünə bərabər bir sözdür. Rəbb sözünə. Allaha yox. Və yaxud bizdə Tanrı sözü var türk dilində. Tanrı sözü və yaxud Azərbaycan dilində. Tanrı sözü Allahı əvəz eləmir. Ən uzağı, ən uzağı, ən uzağı Rəbb adına bərabər ola bilər. Və yaxud ingilislərdə qad. Qad kəlməsi Allahı əvəz eləmir. Ona görə siz fikir verirsiniz Quranın tərcüməsinə, rus dilində də tərcümə eləyəndə demirlər və imya boqa. Deyirlər və imya Allahı. Allahın adı ilə başlayır. Yəni, Allah sözünü onlara da tərcümə eləmir, yazıq Allah. O digər bütün adlar, heç bir ad Allah sözünü əvəz eləmir. Heç bir dildə, hətta ərəb dilində də belə. Allahın digər adları da belə, Allah adın əvəz eləmir. Amma Allah adı bütün adları əvəz eləyir. Ona görə sən dua eləyəndə istəyir Allahdan ruzu istəyəsən, istəyir bağışlanmaq istəyəsən, istəyirsən Allahdan
övlad istəyəsən və s. qələbə istəyəsən düşmən üzərində Allahı Allah adı ilə çağırıb istəyə bilərsən. Məsələn, ey Allah, bizi qalib elə düşmən üzərində. Ey Allah, bizə ruzi ver. Ey Allah, günahlarımızı bağışla. Çünki bütün o gözəlliklər, kamilliklər Allah adında var. Amma əgər istəsən ki, tək çağırasan, digər adlardan istifadə eləyəsən, kesən dəstə demişəm sizə, onda gərək istəyi və uyğun olan adı çağırasan. Məsələn, daha ey ruzi verən Allah, məni bağışla, yox. Ey dirildən Allah, düşmənləri məhv elə, yox. Hə, orada istəyi və uyğun olan adı çağırmalısan. Amma Allah adınsa çağırsın, hər nə istəsən istəyə bilərsən. Çünki Allah adı, təkrar deyirəm, bir addır ki, bütün gözəlliklər və kamilliklər onda cəmlənir. Bu ancaq ona məxsusdur. Ona görə çox uyğundur ki, duanın önündə Allahümma kəlməsi gəlsin və yaxud Allah kəlməsi gəlsin, əhd duası da bu cür başlayır, Allahümma ilə başlayır. İkinci sifət, hə, sifətə daxil olmamışdan qabaq bunu da deyim. Xüsusilə də, yenə də məsumlarımızdandır bu, və xüsusilə də bu qeyb zamanında, İmam Zaman ağanın qeybə çəkilən zamanında çox tövsiyə olunub ki, bu duanı çox oxuyasınız. Hansı duadır bu? Allahümma arrifni nəfsək, fə innəkə illəm tuarrifni nəfsəkə, ləm a'rif nəbiyyək. Allahümma arrifni nəbiyyək, fə innəkə illəm tuarrifni nəbiyyəkə, ləm a'rif hüccətək. Allahümma arrifni hüccətək, fə innəkə illəm tuarrifni hüccətəkə, ləm tədək. فإنك إن لم تعرفني حجتك زللت عن ديني. Tərcüməsi budur ki, ey Allah, mənə özünü tanıtdır. Əgər səni tanımasam, rəsulunu tanımaram. Ey Allah, mənə rəsulunu tanıtdır, yəni peyğəmbəri tanıtdır. Əgər peyğəmbəri mənə tanıtdırmasan, mən hüccətini tanımaram, yəni imamı tanımaram. Ey Allah, mənə imamını tanıtdır. Əgər imamı tanımasam, dinimdə zəlalətə düşərəm, azğınlığa düşərəm. Fikir ver duaya. Ardıcıllığa fikir ver. Deməli, Allah tanımaq müqəddimədir nə üçün? Peyğəmbər tanımaq üçün. Allahı düzgün tanımadın, Peyğəmbəri də düzgün tanımayacaqsan. Ona görə də o bəziləri Peyğəmbərə elə sifətlər nisbət veriblər ki, ümumiyyətlə Peyğəmbərlərə, Allahın salamı olsun onlara. Baxırsan, görürsən ki, yox, bunların mərifətullahdadır qüsurları. Təqsiri Peyğəmbər tanımadadır, ha. Allah tanımadadır problemləri, o təsir qoyur Peyğəmbəri də tanımağa. Məsələn, indi mən sizə bir neçə nümunə deyim, görün hələ bu peyğəmbərlərə yaraşar bu sifət yoxsa yox. Halbuki kitablar doludur bu söhbətlərlə, minbərlərdə bunu, üzr istəyirəm, utanmaz-utanmaz da danışır bəziləri. Davud peyğəmbər, Quranda var ki, istiğfar elədi. Niyə istiğfar elədi? Davud peyğəmbər, üzr istəyirəm, çoxca, mən utanıram, valla xəcalat çəkirəm bunu. İndi burada məclisdə 5 nəfər, 10 nəfər uzağı məndən yaşda böyük olar da Allah ömürlərinə bərəkət versin. Qalanları məndən yaşda siz balacasınız, amma yenə mən sizdən xəcalat çəkirəm ki, bu sözü sizlə danışım. Halbuki bunu Peyğəmbərə nisbət verirlər, ha, təsəvvür elə. Mənim siz üçün utanır, xəcalat çəkirəm ki, sizə danışım. Ancaq bunu kitablarda Peyğəmbərlərə nisbət verirlər. Güya Davud peyğəmbərin bir xanımdan xoşu gəldi, bunun da yoldaşı döyüşçü idi. O döyüşçünü bilə-bilə göndərdi döyüşə ki, ölsün, sonra mən bu xanımı alım. Bunu Davud peyğəmbər üçün yazıblar bunu, danışırlar bunu. Hələ qəbul eləməyəndə də adamın üstünə də hücum eləyir ki, sən hədis qəbul eləmirsən. Mən hədis qəbul eləyirəm, amma hansı hədis? O hədis ki, bəli, məsuma gedib həqiqətən çatar. O hədis ki, Qurana uyğun olar. O hədis ki, dinin əsaslarına uyğun olar. O hədis ki, əxlaqa uyğun olar. O hədis ki, İslam zəruriyyatına uyğun olar. O hədis ki, əqlə, məntiqə sığar. Yoxsa sən elə məsələlər uyduracaqsan ki, nə Peyğəmbərə? Bunu Peyğəmbərə yox, adi bir insana nisbət vermək olmaz. Bir qeyrətli kişiyə bunu adi nisbət vermək olmaz. Sən bunu nisbət verirsən Davud əleyhissalam. Amma bizim Əhl-i Beyt imamları necə deyir? Bəli, Davud istiğfar elədi, amma nəyə istiğfar elədi? Davud əleyhissalamın yanına biri gəldi. Çünki Davud əleyhissalam hakimdir. Ona görə qəzavəti onun yanına gəlirdilər. Bir insan gəldi onun yanına, dedi, məsələn, mən filankəsdən şikayətçiyəm. Niyə şikayətçisən? Dedi, mənim bir qoyunum vardı, onun 99 qoyunu. Onun gözü doymayıb, mənim bir qoyunumu da götürüb qatıb öz qoyunlarına. Vermir mənə. Davud əleyhissalam da çağırdı o insanı, dedi, bu kişinin bir qoyunum ver. Həmin kişi dedi ki, ey Davud, axı sən məni sorğu-sual eləmədən hökum verdin. Hə, olmaz, sorğu-sual eləmədən gərək iki tərəfi də dindirəsən, sonra qərar verəsən.
Bu qəzavətdə də belədir, İslamda da belədir, məhkəmədə də belədir, həyatda da belədir. Sən necə məni dindirməyə barəmdə hökm eləyirsən? Sən məni dindirmisən, məndən soruşmusan. Sən məndən soruşmalısan ki, bu hadisə olub, yoxsa olmayıb, olubsa niyə olub? Sən nə olub olmamayı dəqiq bilmirsən, nə məndən bunu soruşmamısan, nə bunun yəqininə çatmamısan. Sən birbaşa hökm eləyirsən kiminsə sözünə görə. Bəlkə o yalan deyir, bəlkə o xəta eləyir, bəlkə o səhv eləyir. Orada Davud əleyhissalam dedi ki, Əstəğfirullah Rəbbi və tövbə ilə. İlahi, məni bağışla günən, mən o qədər əslində pis şey eləmədi. Bir insana ürəyi yandı, bir yetimə ürəyi yandı, qəlbi yandı ona, odlandı, ona görə tələsdi. Ha, bu tələsdiyimə görə ilahi bağışla məni, dinleyeyim sonra qərar verərəm. Yaxşı. Bu hara qalıb? O deyilənlər hara qalıb? Və yaxud Yusuf peyğəmbərin məsələsində. Züleyxa elə ki, Yusuf peyğəmbərə bəzi bilirsiniz də nəyi təklif elədi? Ha, Yusuf peyğəmbərin də könlü var idi, istədi addım atsın. Qeybdən bir dənə dədəsi Yaqubun əli gəldi, çıxdı qabağına, dedi olmaz, nə inirsən? Budur, peyğəmbərə bunu nisbət verirlər. Bunu nisbət verirlər peyğəmbərə. Və yaxud bizim əziz peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm. Cəbrail aleyhissalam nazil oldu, peyğəmbər salavatullah bilmədi nə baş verir. Titrədi, titrəmə tutdu, gəldi evə, dedi xanım Xədiciyə. Xanım Xədicənin bir dayısı var idi, Xristiyan. Getdi dayıya, dedi ki, indi onların tarixdə yazanı deyirəm də, Məhəmməd, İndi biz de adım boş çəkmirik, sallallahu aleyhi ve aleyhi ve sellem. Gəlib evə onu titrəmə tutub, nə baş verir, dayı sən bəlkə bildin. Dayı dedi ki, hə, ged ona deyin, narahat olmasın. Ona vəhiy nazil olur. Xristiyan dayı bunu bildi, ancaq Peyğəmbər salavatullah aleyhi ve aleyhi, əşrəful ənbiya, seyyidül mursəlin, bütün peyğəmbərliyin üzüyünün qaşı, yerim iki aləmin kainatın fəxri iftixarı, Xatəmül Ənbiya, o bilmir nə baş verir. Ha, bu Xristiyan gəldi, buna bir dənə dərs öyrətdi burada, dedi təsəlli. Onlar bu, uyğun gəlir bu Peyğəmbər salavatullaha. Ha? Amma danışırlar, danışmırlar. Danışırlar, tarixi yazıb, yazmayıb, yazıblar. Minbərlərdə də danışırlar. Nədən irəli gəlir? Çünki Allahı tanımayıblar. Mərifətullahda ki, qüsur var, o təsir qoyur hətta bunların Peyğəmbər tanımasına. Ona görə duada nə deyir? Deyir, ey Allah, mənə özvü tanıtdır. Əgər səni tanımasam, Peyğəmbərvi tanımaram. Bəli. Allahı düzgün tanımayanda, mərifətullah kamil olmayanda, Peyğəmbər tanımağa da təsir qoyur. Ona görə Peyğəmbərə bu cür sifətlər də nisbət verilir. Mən nümunə için dedim bir ikisi. Elə olsun İbrahim Peyğəmbər üçün, olsun digər Peyğəmbərlər üçün, o uydurublar bu cür məsələlər. Əbu Hüreyrənin bir dənə hədisi var, hələ bunu inkar eləyəndə adamın üstünə az qalı adamı kafir çıxarsınlar ki, sən hədisi inkar elədin. Musa Peyğəmbər günlərin birində cüya, indi orada yazılan odur da Əbu Hüreyrənin dilindən. Hə, gəldi çaya da yunmağa, paltarlarını çıxartdı, qoydu daşın üstünə. Hə, daş başladı, paltarları da götürdü, başladı belə dirilənə-dirilənə girdi şəhərin içində. Musa Peyğəmbər də paltarsız çıxdı çaydan, qaçdı daşın dalınca. Gəldi paltarların götürdü daşdan, başladı əsası ilə daşı vurmaya. Allah sənin üzvü qara eləsin, məni cəmatın içində üzümü qara elədi. Budur. Bu Peyğəmbər tanımaqdır bu. Və yaxud bizim əziz Peyğəmbərimiz üçün sallallahu aleyhi və aleyh Buxarıda, hələ Buxarı, Sahihül Buxarı adında qoyublar. Hədis uydurublar ki, günlərin birində Mədinədə, küçədə rəqqasələr oynayırdılar, çalğı çalınırdı. Peyğəmbər də xanımlarının birini qoydu çiyninə, gəldi ora baxmağa. Bir dəfə bunu birinə deyirəm, deyir ki, yo, o elə döyür, deyirəm, necədir bə? Deyir, onun kürəyinin arxasından belə baxırdı, deyir, xanımı da baxırdı. Deyirəm, mən ərəbcə heç olmasa, bir əlifbanı öyrən onu heç olmasa. Hədisdə deyir ki, vəzə əhu ələ kətfi, Əla yəni üzərinə, çiyninin üzərinə qoydu, nə çiyninin arxasından baxırdı. Elə olsaydı, deyərdi ki, nəzərət xəlfə, arxasından baxdı. Gedin, öyrənin heç olmasa, ərəb dilindən bir əlifbasını öyrənin heç olmasa. Yaxşı, sözümüz nədədir, əzizlərim? Sözümüz bundadır ki, qüsur mərifə. Hə, təkcə Allah tanımaqda qüsur olanda təkcə orada qüsur olmur, ha. İmam tanımaqda da təsir qoyur.
Ona görə duada dedi ki, ey Allah, mənə özümü tanıtdır, səni tanımasam peyğəmbəri tanımaram, peyğəmbəri tanımasam imamı tanımaram. İmam tanımağa da təsir qoyur. Bir dənə də nümunə deyim sizə. Deməli, Nəhcül Bəlağa bilirsiniz, Həzrət Əlinin xütbələri, kəlamları, məktublarıdır ki, onu Seyid Rəzi, Allah rəhmət eləsin, o toplayıb. Seyid Rəzi təqribən 1000 ilin, bundan əvvəlin alimləridir. Seyid Murtaza ilə iki qardaş olublar. İkisi də zamanın ən böyük alimi olub. Seyid Murtaza fəqih olub, yəni müştəhid olub zamanının. Seyid Rəzi isə o cür olmayıb, amma Nəhcül Bəlağanı toplamaqda və digər işlərdə böyük uğurları var. Hətta Bağdatda da məsul işçilərdən olub. Orada əvvəl əleykümüssalam seyidlərin nəzarətçisi olub, yəni seyidlər üzərində, seyidlərin məişəti və s. ona tapşırılıb. Bən Abbasi xəlifələri tərəfindən o qədər işində düzgün, nizam intizamlı olub Seyid Rəzi. Axırda təkcə seyidlərin yox, Bağdadın bütün nizam intizamını ona tapşırıblar Seyid Rəzi. Seyid Rəzi Nəhcül Bəlağası ilə məşhurdur. Digər əsərləri də var. İndi bir çox bir maraqlı söhbət də var bu iki qardaşın arasında. Günlərin birində deyirlər ki, bir kitab var idi. Kitab da indiki kimi dördü qədimdə. Qədimdə çox çətin idi kitab tapmaq. Məsələn, bir dən o vaxtı belə indiki kimi çap yox idi ki, bir dəfəyə salasan kitabı çapab 10 min nüsxə, 100 min nüsxə çap eləyəsən. O vaxtı daş çapı idi, ya vaxtı əl yazma idi. Məsələn, bir dən kitabdan 5 dənə məsələn, deyərlər ki, bu kitabdan 5 dənə var. Biri Kufədədir, biri Bəsrədədir, biri Bağdaddadır, biri Mədinədədir. Belə idi kitab. Elə Sovet dövründə böylərimizin yadına gələr. Ağsaqqallarımızın, elə Sovet dövründə bizdə də belə idi. Məsələn, kim din oxumaq istəyirdi, gözləyirdi. Məsələn, Lerikdə filan Nəcəf alimi dünyasını dəyişib, gedim onun kitablarından bəlkə mənə verdilər. Hə, elənsi qapı-qapı gəzərdilər, bir dən kitab tapardılar ki, oxusunlar. Çətin idi. Adı Yasini, Allah rəhmət eləsin Mirza Akir ağanı, əli ilə yazardı Yasini, paylayardı cəmaata və yaxud indi zəhmət çəkdiyinə görə bir əl-müjdü verərdilər ona, əl-müzdü. Hə, əllə götürərdi Yasin. İndi kimi var idi? Hər yana gedirsən, bayaz, Quran satılır. O vaxtı belə deyil, çox çətin idi. Yaxşı. Biz özümüz o vaxtı Quran öyrənəndə, 85-ci ildə getdik xıldan tapdıq bir dənə qazan çapı. Özdə qədimi o əl yazma yazı, ondan tapdıq oradan. Xıldan tapdıq, gəldik, ondan öyrəndik, sonra apardıq, qaytardıq. Nəysə, deməyim odur ki, o vaxtı kitab belə çox az ələ düşən idi. İndi bir dən kitab bu iki qardaşın əlinə düşüb, Seyid Murtaza ilə Seyid Rəzinin. Deyir ki, bu, Seyid Murtaza deyir ki, qardaş, istəyirəm bu kitab məndə qalsın, Seyid Rəzi deyir, yox, məndə qalsın. Deyirlər ki, onda belə eləyək. İndiyə qədər kim haram eləməyibsə, kitab onun olsun. İndi bu, həm də bu söhbət, ona görə danışıram ki sizə, bizim alimlərimizin nə qədər müqəddəs olmasını da göstərir. Baxın, gör. Deyir, iki qardaş ikisi də əlini uzatdılar kitaba. Da, ikisi də uzatdı, ikisi də çəkdilər. Dedilər, onda gəb elə eləyək. İndiyə qədər kim məkruh eləməyibsə, kitab onun olsun. Yenə iki qardaş ikisi də əlini uzatdılar. Özə bunlar belə insanlardır ki, bunlar yalan deməz. Məkruha mürtəkib də olsa, deyər ki, səhvən bir dəfə eləmişim. Əllərini uzadırlarsa, deməli, heç biri məkruh da eləməyib. Əllərini uzatdılar, ikisi də çəkdilər. Da, qutardı da, ya haramdır, ya məkruh. Da, heç birini bunlar eləməyib ki, qardaş. Seyid Murtaza qayıtdı, dedi ki, Seyid Rəziyə, indiyə qədər heç hansı birimiz mubah da eləməyibsə, mubah nədir? Mubah o hökmə deyərlər ki, nə haram deyir, nə məkruh deyir, nə müstəhəb deyir, nə vacib deyir. Mubah da, yəni istən elə, istən eləmə. Məsələn, çay içmə, indi çay içirir ya, mubahdır. Yəni içməsəm də vacibdir, savabı yox, içsəm də savabı yox, sadəcə ürəyim istir içirəm. Və yaxud su içmək, və yaxud gündüz gedirəm evdə yarım saat yatıram məsələn. Bu hökmlərə mubah deyərlər. Yəni, heç bir nə üstünlüyü yoxdur, yatmağın, nə yatmamaq, məsələn. Hə, dedi ki, Seyid Murtaza dedi ki, qardaş, indiyə qədər hansı birimiz mubah da belə eləməyibsə, kitabın nə olsun? Da, Seyid Rəzi əlini uzatmadı. Da, Seyid Rəzi mubah, su içib, çay içib, neçə yaşayıb. Seyid Murtaza götürdü kitabı. Seyid Rəzi dedi ki, qardaş, bu kitabı götürdün, eyb yoxdur, halal olsun. Amma mənə de görüm, sən heç ömründə mubah eləməmsən? Dedi ki, yox. Qardaş, dedi, mən necə, sən su içməmsən, dedi, içmişəm. Və necə olub? Dedi, mən nə iş görmüşəmsə, qürbətən ilə Allah eləmişəm. Ona görə o müstəhəbə çevrilib. Mubah olmayıb. Mən su içəndə də o qədər içmişəm ki, o mənə lazımdır. Ona görə Allaha xatir, çünki yaşamaq lazımdır, deyə. Ancaq mən boş yerə görüm su içim, eləməmişəm. Yatanda o qədər yatmışam ki, dincəlim durum Allahın xidmətində olub. Qürbətən ilə Allah. Ona görə mənim bütün əməllərim qürbətən ilə Allah. Qürbətən ilə Allah da eləsin. Adətən yolla gedəndə daşı belə götürsün. Qürbətən ilə Allah.
daşı yerdən götürsün ki, qürbətə ilə Allah, birdən məsələn hansısa maşının təkərindən çıxar, hansısa bir uşağın gözünə dəyər. Götürdün onu məsələn qürbətə ilə Allah, qoydun kənara. Hələ belə də götürsün, gözəl işdir, amma savabı yoxdur. Amma qürbətə ilə Allah götürsün onu, olacaq savab. O da olacaq savab. O da olacaq müstəhəb. Hə, bizim bu alimlər Seyyid Rəzi ki bu Nəhcül Bəlağanı toplayıb, bu Nəhcül Bəlağıya çoxlu alimlər şərh yazıblar. Həm əhli sünnədən böyük alimlər var ki, Nəhcül Bəlağıya şərh yazıblar. Həm əhli beyt alimlərindən Nəhcül Bəlağıya şərh yazan alimlər çoxdur. O məşhur şərhlərdən biri də İbn-i Əbil Hədidin şərhidir. 27 cilddə Nəhcül Bəlağanı şərh edib. İbn-i Əbil Hədid özü əhli sünnədir, əqidəsi mötəzili əqidəsi olub. İndi ay soruşmayın məndən mötəzili hansı əqidədir, əşairi hansı əqidədir, 12 imamcı hansı əqidədir, 12 imamcı bizik. Amma mötəzili əqidəsi də var, əşairi əqidəsi də var, matrudiyyə olub vaxtında, kərramiyyə falan. Bunlar əqidə məktəbləridir müsəlmanlar arasında. Bəziləri aradan gedir, bəziləri indi də var. Nə fərqləri var? İnşallah qismət olsa gələcəkdə buna dair bir mövzumuz olsa orada söhbət eləyərik. Əqidəsi bunun mötəzili olub, amma özü əhli sünnədir. İbn Əbil Hədid, o Nəhcül Bəlağanı şərh eləyib. Onun müqəddiməsində bir dən bəhs açıb. Hələ Nəhcül Bəlağanın şərhinə başlamazdan əvvəl müqəddimədə bir dən şərh açıb. Bəhs açıb. Bəhsi də belə qoyub. Peyğəmbər salavatullahdan sonra ən üstün kimdir? Belə bir dən bəhs qoyub. Sual verir. Sonra özü də cavab verir. Deyir, Peyğəmbər salavatullahdan sonra ən üstünü bilməkdən ötürü gərək biz üstünlüyün meyarını bilək. Gərək biz əvvəl bilək ki, üstünlüyün meyarı nədir? Ondan sonra biz o meyarı bilməsi alan vuracaq da bir-birinə. Məsələn, indi bir nəfər deyər ki, kimin boyu hündürdür, o da üstün. İndi boyun hündür olmağı İslamda üstünlük sayılırmı? Quranla üstünlük sayılırmı? Yox. Hə, Quran nöqtəyi nəzərindən, İslam nöqtəyi nəzərindən İnsanın insandan üstünlük meyarı nədir? Belə bir dən sual qoyur. Deyir, insanın insandan üstünlük meyarı üçdür. İbn Əbil Hədid deyir. Bura qədər əla danışır, gözəl, qəşəng də bəhs açıb. Deyir, üçdür. Üç meyar var ki, onlar əsasında bir insan digər insandan üstün olur. Hansılardır? Deyir, elmdir, imandır, şücaətdir. Deyir, elmdir. Bunların üçünün də söykənəcəyi Qurandır. Elm, iman, şücaət. Kim daha elmli, kim daha imanlı, kim daha şücaətlidirsə, Quran nöqtəyi nəzərindən, İslam nöqtəyi nəzərindən o daha üstün. Bunu deyəndən sonra belə sual verir. Deyir, Peyğəmbər salavatullahdan sonra ən imanlı, ən elmli, ən şücaətli kimdir? Qəşən bəhsdə düzdür. Sonra sənədlərin gətirir, dəlillərin gətirir. Deyir, Peyğəmbərdən sonra ən elmli, Əli ibn Əbi Talib. Peyğəmbər salavatullahdan sonra ən imanlı Əli ibn Əbi Talib. Peyğəmbər salavatullahdan sonra ən şücaətli Əli ibn Əbi Talibdir. Hər birinin də hədisini gətirir. Mən elmin şəhriyəm, Əli onun qapısıdır. Əqzakum Əli, ən gözəl qəzavat edəniniz Əlidir. Bu hədislərə görə deyir, ən elmli Əlidir. İmana gələndə deyir ki, Əlinin xəndəkdə vurduğu zərbə bütün insanların və cinlərin ibadətindən üstündür. Deyir, bu göstərir ki, bizə ki, o imanında amından üstündür. Şücaətə də gələndə deyir, da heç bundan danışmağa dəyməz. Əlinin şücaəti məşhur. Hə? Yaxşı. Sonra özü də bir dən, bura qədər gözəl. Sübut elədiyi ən üstün kimdir? Həzrət Əli. Sonra bir dən belə bir sual verir. Deyir, bəs necə oldu ki, Həzrət Əli ən üstün ola ola, xəlifələrdə dördüncü oldu, üç nəfər ondan qabağa keçdi. Bəs bu necə oldu? Axı, ən üstün seçilməlidir. Madəm ki, bu ən üstündürsə, necə oldu və dördüncü oldu? Buna cavab verə bilmir. Gör, nə cavab verir? Deyir, Əlhamdu lillahi ləzi qəddəməl məfsulə ələl fazil. Həmd olsun o Allaha ki, üstünlüyü az olanı üstündən qabağa saldı. Fikir ver, atdı Allahın boynuna. Həmd olsun o Allaha ki, Allah belə elədi. İndi qüsur gördünüz hardadır? Hardadır qüsur? Mərifətullahda. Əgər o Allahı düzgün tanısaydı, nə deyərdi? Heç vaxtı deməzdi ki, həmd olsun o Allaha ki, üstünlüyü məfsulu fazildən qabağa verdi.
üstünlüyü aşağı olanı, üstünlüyü yukarı olandan qabağa verdi. Bunu heç vaxtı deməzdi. Çünkü deyə bilməz. Mərifətullahı olan adam bunu deyə bilməz heç vaxtı. Necə? Allah üstünlüyü, təsəvvür eləsən bir dənə məktəb yaradırsa, məsələn, riyaziyyata dair bir müəssisə yaratmışsa, riyaziyyatda professoru sən orada qoyursan bir dənə balaca işçi, mənim kimi heç riyaziyyatdan vurma cədvəlini yaxşı bilməyəni qoyursan orada müdür, rəhbər. Buna insanlar nə deyərlər? Deyərlər bu qəbahatdır yoxsa yox? Qəbahatdır. Qəbahatdır. Allah heç vaxt qəbahatı iş görməz. Çünki o həkimdir. O hikmət sahibidir. Onun bütün elədikləri hikmət əsasındadır. Ona görə hikmətli, həkim olan Allah heç vaxt üstünlüyü aşağı olanı, üstünlüyü yuxarı olandan qabağa salmaz. O məsələ bundadır, əzizlərim. İnsan ki, mərifətullah hasil olmadı. Hə, indi peyğəmbərlikdən nümunə çəkdim sizə. Yəni, mərifətullahı düz olmayan peyğəmbəri tanımaqda körlük çəkir. Mərifətullahı düzgün olmayan imam tanımaqda əziyyət çəkir. Eyni həmən məsələ hətta şəriət məsələlərinə qədər də təsir qoyub. Mərifətullah ki, düzgün olmayanda şəri məsələlərin istinbatına belə təsir qoyur. Daha onun misallarını çəkmirəm sizə. Çünki çəksəm, biləm ki, dava düşəcək. Amma həqiqətdə, realda, bu günləri fiqh kitablarına baxanda, şəriət kitablarına baxanda, elə məsələlər qadamın qabağına rast gəlir ki, görürsən ki, Allahın bu məsələdən xəbəri yoxdur. Allah belə hökum göndərməz. Allahın şəriətində bu cür hökum olmaz. Bəlkə də indi bildiniz mən hansı hökumları nəzərdə tutdum. Olmaz belə. Ona görə birinci ən əsası, Həzrət Əli Əleyhissalamın kəlamına qurban olum. Ona görə ağamız buyurdu ki, əvvəluddin mərifətuhu. Dinin əvvəli Allah tanımaqdır. Bax, buna görə deyir. Çünki Allah tanımağın həm Peyğəmbər tanımağa, həm imam tanımağa, həm şəriət hökmünə, həm hətta yaşayışımıza belə, rəftarımıza belə. İndi bir insan Allahı doğru dürüst tanıyır. Bilir ki, o hər şeyi görəndir, hər şeyi eşidəndir, hər şeyi biləndir. Onun həyatı necə olacaq? O kiməsə zülm eləyər, o kiməsə haqqın yiyər, o kim heç vaxt. Çox bilir ki, Allah şahiddir, Allah görür. Müqəddəs Ərdəbildən danışırlar, biz ona deyirik Müqəddəs Ərdəbili, o özünə deməzdi. O adı Əhmədli, deyərdi Əhməd Ərdəbili. Müqəddəs Ərdəbiliyə bir dəfə lap yaşlı, qoca vaxtı idi, ayaqlarım belə bükmüşdü, oturmuşdu. Dedilər ki, tələbələri buna ki, ağa əziyyət çəkirsən də uzad ayaqları bir. Dedi, utanıram axı, utanıram. Dedilər, ağa biz öyü də burada, sənin balaların, nəvələrin yerində öyü. Rahat ol günə. Dedi, sizdən yox, Allahdan utanıram. Mən atamın qabağında ayaq uzatmamışam, Allahın qabağında uzatsam, qorxuram ki, nəuzu billah, əstəğfirullah, mən atamı Allahdan hörmətli tutaram. Əlbəttə bu kişi müqəddəs Ərdəbili olacaq. Əlbəttə olacaq bu. Allahı bu qədər hazır görən, o vaxtı Allah bütün ustadlarımızı hifz eləsin. Ustadın o vaxtı yanına gedəndə dedik ki, Hacı istəyirik ki, biz gedək oxumağa da davam eləyək bu yolda. İndi bir var boş Quran öyrənəsən ki, müsəlmanam Quran oxumağı bilirəm. Bir də var ki, sırf gedək bu yola. Bizə nədir tövsiyəm, bizə nədir nəsiyyətin? O vaxtı Hacı bir söz dedi. Dedi ki, Allahı başınızın üstündə həmişə hazır görün. Həmişə. Sonradan biz oxuyanda gördük ki, hədisdə var bu. Peyğəmbər salavatla buyurdu ki, Allahdan belə qorxun ki, onu hər yerdə görün. Onu hər yerdə görün, siz Allahı görün. Yox, əgər belə ola bilməsiniz, onda bilin ki, o sizi hər yerdə görür. Biz hələ ikincidə ilişib qalmışıq, birinciyə hələ çatmamışıq. Əslində, biz onu hər yerdə görməliydik. Həzrət Əlinin sözüdür bu. Buyurdu ki, Mə rəəytu şeyən. İlla və rəəytullaha qəbləhu və bə'dəhu və mə'a. Elə bir şey olmadı ki, ona baxarkən, ondan əvvəl, ondan sonra, ondan birlikdə Allahı gördüm. Həzrət Əlinin sözüdür. İndi bu məsum olar, məsum olmaz. O daşa da baxır, onu daşın daşa baxmır. Daşın Allahın görür, Rəbbin görür, Xaliqin görür. Burada görmək məlumdur da, maddi mənadadır, fiziki mənadadır, mənəvi mənadadır. O, bu məcidə də baxanda onu Allahın görür, Rəbbin görür, Xaliqin görür. O, sənə də baxanda deyir ki, bunu yaradan var, Allah var. Nəyə baxdımsa, ondan qabaq, ondan sonra, onunla birlikdə Allahı gördüm, Həzrət Əli buyurur.
Peygamber sallallahu aleyhi ve sellem der ki, aslında siz de böyle olmalıydınız. Siz de her yerde Allah'ı görmelisiniz. Ha, birden böyle olabilmezsiniz. Onda bilin ki o sizi her yerde görür. Şimdi ben de o birinciyle işim yoktu. İkinci, bir özüme diyelim, özüme. İkinci, Allah seni her yerde görür. Şimdi sen bunu hayatıma tətbiq eləsin ne olara görəsən. İşləyirəmsə iş yerimdə Allah məni görür. Evdə məni ailə ilə rəftarımda görür. Uşaqla rəftarımda görür. Küçədə məni görür. Tək olanda da məni görür, cəm olanda da məni görür. Günah eləyər insan. Xəcalət çəkəcək. İstəyəcəksən görmək, xəcalət çəkəcəksən. İndi birdən məsələn cavanlarda olur da, indi ağzından görürsən nalayiq söz çıxır, birdən fikir olmur, baxır görür ki, məsələn də elə mən gəlirəm, misalcı. Ha, ağa bağışda və yaxud heç bağışda deməyə də xəcalət çəkir bəzən, qıpqırmızı olur, gedir. Niyə? Ağa gördü səni, Allah görürdü səni, Allah. Allah görürdü səni. Və yaxud məsələn axsaqqallarımız, əzizlərimiz birdən məsələn bir işimiz olur, onları görəndə tez gizlədirik, ya nəsə özümüzü yığışdırırıq. Niyə? Ha, axsaqqal gəlir. Onlardan qabaq Allah görür. İndi görürsünüz ki, qüsur hardadır, problem hardadır. O bəziləri deyir, məsələn, cəmiyyəti təmizləməkdən ötürü biridir, nə bilim, Sputnik deyək, biridir, dron qaldıray, biridir, nə bilim, filan eləyək, biridir, nə bilim, nəzarətçi. Amma yox, əslində bir dənə. Cəmiyyəti düzəltmək istəyirsənsə, onlara mərifətullah ver, Allah tanımaq ver. Allahı tanısa qutardı. Səlman Peyğəmbərin səhabəsi. Mədayində vali olub. Mədayin şəhəri İraqdadır. Həmən şəhərin valisi olub. İkinci xəlifə Ömər ibn-i Xəttab, o şəhər onun zamanında fəth olundu, Səlmanı göndərdi ora vali. Səlman getdi orada, hakimiyyətdə oldu, vali oldu, mədayində elə. Orada da dünyasını dəyişib, Səlmanın qəbri də elə mədayindədir. Birdən yolunuz düşsə, ziyarət eləyərsiniz. Səlman mədayində tez bir zamanda elə bir dənə nizam intizam yaratdı ki, yeganə, bəlkə də indiyə qədər tarixdə yeganə şəhər olub ki, o şəhərin məmuru olmayıb. Yəni, indiki dinləndirsək, polisi olmayıb mədayinin, Səlmanın zamanında. Sonra ora Muxtarın əmsi gəldi. Bu Muxtarnama filmində gördü sonra. Muxtarın əmsi Səlmandan sonra ora göndərilib, vali gəlib. Səlmanın dövründə o şəhərin olmayıb. Necə elədi bunu? Mərifətullahla, bax bununla. Dedi, insanlar, Allah sizi görür. Ona görə mən sənin üstünə niyə nəzarətçi qoymalıyam ki? Allah sən ən böyük nəzarətçidir. Allah ən böyük. Hə, insan doğrudan da mərifətullah bu cür hasıl olsa, onda bəli cəmiyyətdən günah yığışar, xəta yığışar, hərə öz vəzifəsinə düzgün əməl eləyər, heç kəs oğurluq eləməz, heç kəs haqqın, xalqın malına göz dikməz, heç kəsi incitməz, heç kəs, bəli bu halda ola bilər, yoxsa mümkündür. Hə, ən uzağı görsəm ki, nəzarət eləyirsən mənə, aşkarda eləməyəcəm, gizlində eləyəcəm də. Mənim bir dostum vardı, bunu da deyim, büyünlük bəsdir. Mənim bir dostum vardı, Moskvada, elə indi də dostumdur. O bir dəfə gəldi, elə uşaqlar, cavanlar hamısı oturmuşdu, elə qarşıda Ramazan ayı gəlirdi, mübarək Ramazan ayı. İndi uşaqlar məndən soruşurlar ki, ağa niyyətə filan necə başlayacaq filan. Deyirəm ki, niyyəti belə eləyərsiniz ki, Ramazan ayını orucunu tutacağım, vacib qurbətən ilə Allah belə deyirəm. Bu gəldi bu tərəfdən, dedi ki, ağa mən də inşallah tutmaq istəyirəm. Dedim, Allah qəbul etsin, tut günə. Namaz qılmıram, dedim, inşallah qılarsan, orucala başla, bismillah ilə. Ha, dedi ki, şeydir, mən, niyyəti mən necə eləyəcəm? Dedim ki, niyyəti sən belə eləyərsən. Deyərsən ki, oruç tuturam, həm konteynerin içində, həm çölündə, həm cəmaatın yanında, həm də təklikdə. Dedi ki, obrlara belə demirsən, mənə niyə belə dedin? Dedim ki, çünki səndən şübhələnirəm ki, sən cəmaat içində yeməyəcəksən, bu təklikdə yiyəcəksən. Ha, biraz zarar. Ha, doğrudan da bəzi insanlar var ki, nəzarət elədin, belə olacaq. Sənin yanında yeməyəcək, oğurlamayacaq, amma sən gözünü çəkdin o tərəfə, gedib oğurluq eləyəcək. Niyə? Çünki o sənə görə idi. O bizə görə olmasın. Dinimiz, orucumuz, ibadətimiz, əməlimiz, həyatımız ona görə olsun. Allaha görə olsun. Onda olanda bəli. Sənə daha nəzarətçiyə ehtiyac yoxdur. Sənə nə bilim, kimsə gəlsin, diktə eləsin, ehtiyac yoxdur. Sən özün-öz işini bilirsən, Allah qarşısında məsuliyyəti hiss eləyirsən, ona görə fikir ver, mərifətullahın təkcə ibadətə yox. Mərifətullah bizim bütün həyatımızı dəyişdirər.
İnşallah çalışacak ki biz de bu gecelerde əhd duasının əsasında, o bir vasitə olsun, onun əsasında biz de Allah'ın sifətləri ilə Allah'ı tanıyaq. İnşallah sabahdan Allah qoysa, sabahdan yox, sabah məxsus əməllərimiz var. İnşallah növbəti gündən davam eləyərik Allah'ın köməyinə növbəti dərsdən. Əhd duasının digər fəqərələri. İndi hələ indiyə qədər bir Allahumma demişik, amma digəri Rəbbən Nurul Əzim və digər kəlmələri nə deməkdir? İnşallah onların izahına da başlayarıq Allah'ın izni ilə. Allah sizi var eləsin, Allah sizi qorusun, sevdiklərinizi qorusun. Allah dünyadan gedənlərinizin ruhunu inşad eləsin. Allahın belə izzətinə, cəlalinə Allah Azərbaycanımızı qorusun. Xüsusilə də əskər balalarımızı, zabitlərimizi, ordumuzu Allah hifz eləsin. Onlar ki, vətənimizin keşiyindədir, onlar ki, sərhədlərimizi qoruyur, onlar ki, Azərbaycanımızın gözəlliyi üçün çalışır, inkişafı üçün çalışır. Allah onları hifz eləsin. Onlar ki, vətənimizə, dinimizə düşməndir, Allah onları zəlil-i xar eləsin. Onlar ki, özləri və havadarları, vətənimiz barədə nəsə məkirli planları varsa, hilələri varsa, ilahi olan öz başlarına salginə, Azərbaycanımızı digər məmləkətlər, İslam məmləkətləri kimi bütün ağla gələn və gəlməyən bəlalardan hifz elə yenə. Allah oruz namazı da qəbul eləsin inşallah. Allah Ramazan ayının feyzini bütün xalqımıza, millətimizə nəsib eləsin. Bu gözəllik, vallahi Allah rəhmət eləsin hacını. Hacının bir sözü vardı, deyərdi ki, adətən, məsələn, adi günlərdə bu qrup çağı ki olar, günəş batan vaxtı insan qəmlənər, kədərlənər, ürəyinə bir qəm dolar, kədər dolar. Yəni belədir, indi səbəbi nədir mən bilmirəm, ancaq insan təcrübə eləyəndə görürsən, doğrudan belədir. Amma bu Ramazan ayına Allah elə bir bərəkət verib ki, bu ayda əksinə, qrup vaxtına az qalmış insan sevinər. O təkcə iftara görə deyil, yeməyə görə deyil. O zamanın özünün bərəkətidir ki, o vaxtda Allah bir bərəkət qoyub ki, insan həmən halda doğrudan da bir sevinc hiss eləyər, bir fərəh hiss eləyər. Allah Taala bu sevinci, bu fərəhi, bu gözəlliyi bütün xalqımıza nəsib eləsin. Vallahi onlar ki, belə düşmənçilik eləyərlər dindən, mən yəqinən mən heç narahat olmaram. Ona görə narahat olmaram ki, çünki bilirəm ki, onlar bilmirlər. Onlar bilmirlər deyədir. Cəzrət Əlinin bir sözü var, deyir ki, insan bilmədiyinə düşmən olar. Bilmədiyinə görə də, elə ki, bildilər, elə ki, tanısalar, elə ki, bu dində olan gözəlliyi görsələr, Quranda olan gözəlliyi görsələr, Peyğəmbər və Ali Peyğəmbərdə olan gözəlliyi görsələr, mən inanıram ki, hər bir kəs vururlar, aşıq olar bu məktəbə, bu Peyğəmbər və Ali Peyğəmbərə, Qurana, dinə, İslamə. Ona görə bizim borcumuz ancaq odur ki, çatdıra, yorulmaya bu şeydə. Elə siz də, deməyin təkcə bu ruhanın işidir, yox. Siz də öz bildiklərinizdən, öyrəndiklərinizdən, hərənin öz ətrafı var, hərənin özünə görə ən azı ailədə ailə var, ən azı ailədə uşaq var, ən azı nəvəm var, ən azı övladım var, ən azı qonşum var, sinif yoldaşım var. Dayanmayın, elə siz də bu öyrəndiklərinizi, eşitdiklərinizi, o gözəllikləri çalışın, yayın həmişə, çalışın, yayın. Mən həmişə bu sözü deyərəm, bunu deyim çox yordumu, bir gün sizi üzr istəyirəm. O, bəzən deyirləri, o pis çoxdur ya, pis yaylı filan. Mən deyirəm, pis çoxdur ki, gözəllik pistdən heç müqayisə olunmaz dərəcədə çoxdur. Sadəcə olaraq, gözəlliyi yayan azdır, yaxşılığı yayan azdır. Pisliyi isə yayan çoxdur deyə bizə çox görsənir. Əslində, pisliyi çoxdur. Görürsən, bir dən kətdə 3 nəfər, 5 nəfər, amma kənd 3 nəfər, 5 nəfərdən ibarətdir. Kəndin minlərlə əhalisi var. Amma necə olur ki, o minlərlə yaxşı qalır bir yana, o 3-dən, 5-dən pisin sözü başlarına yayılır, əməli başlayır yayılmaq. Deməli, burada biz də müqəssirik. Biz vaxtında o gözəlliyi yaysıyıq, o yaxşılığı yaysıyıq, o 3-dən, 5-dən ənin də pisi yaysıb, pistən çəkinərlər, onlar da gəlib qoşular. Yaxud da ən azından heç olar, bilinməz onların varlığı bilinməz. Ona görə yaxşılıq əslində çoxdur, amma yayımı azdır yaxşılığın, gözəlliyin yayımı azdır. Bu işdən yorulmaya inşallah. Çalışay, yaxşılıq və gözəllik yayan olay. Allahın və izzətinə, cəlalinə Allah bütün ibadət və itaatlarımızı qəbul eləsin inşallah. Dualarımızın qəbulu üçün bir salavat zikr eləyək.